Hər vaxtınız xeyir, ölkə vaxtçı bir başa sizə səslənirəm. Mənim gənc yaşımdan qazandığım nailiyyətlər, bu medallar bu da, bu diplomlar, bu da gələndən sonra mənə verdiyiniz fəxri fərman. Bundan başqa heç nə vermirsən, bunları yiyə bilərəm mən, ölkə vaxtçı sizlə mən, birbaşa. Qarabağ qazisi Cəllabad rayonu Mikayıllı kənd sakini 24 yaşlı Məmmədov Nahid Samətdin oğlu İlham Əliyevə müraciət edib. O, dövlət qurumlarının layiqliyindən bezdiyini deyərək, prezidentdən hüquqlarının təmin olunmasını tələb edib. Nahid müharibəyə könüllü qatıldığını, rayonların azad edilməsində iştirak etdiyini deyir. Bunlar, gedirəm hansı bu sənin o orqanlar var, burada sosiala, icra başçısına hara gedirəm, deyirlər, hansı öz qohumları, öz rayon balaca bir yerdə hamısını da tanıyırıq. Öz batısı oğlu, öz qardaşı oğlu, nə bilim, öz iyidəcənidir. Nə, deyir, cəhənnəmə gedibsən, müharibəyə, qaramazara gedibsən, deyirəm, qaziyam, müharibə iştirakçıyam, nə ilə dolanım? Mən 240 neçə manat, 241 manat kartım var idi kommunal xidmətdə. Müharibəyə gedəndən sonra ondan da olmuşam. Mən burada müharibəyə könüllü, rabitə, siviyyat, kəşfiyyat bölünə gedəndən sonra onu da kəsiblər. Mənim gənc yaşından qazandığım nailiyyətlər bunlar, diplom, medal. Bu isə qazilər, mən sənin üçün bir də səfərbəyli elədim, könüllü cəlb oldum, ölkəm üçün bunu eləmişəm. Siz mənə nə eləyibsiniz? Gələndən sonra bir qəpi verməyəcək, işığın, qazın, pılın, nə ilə verməliyəm mən? Ha, biz burada boğulduq, məni bu dəqiqəsən cinayətə cəlb edirsən. Gedəndə o dediyin orqan işçiləri ki, cərə gedirsən müharibə cəhənnəmə, mən məcburam ki, ermənini öldürdüyüm kimi onların da ya öldürəm, ya özümü boğub burada nəsə eləyəm. Bezin töküb yandıram. Niyə baxmırsan? Görsən, bilmirsən biz nə ilə dolanmalıyıq. Görmürsünüz? Nazirlər, deputatlar, hara baxsan? Böyle danışmalar bir şey, yani ben buna baxmalısan. Ya baxmalısan, gündə bir qazi özünü asır, edam eləyir, biri körpüdən atır. Hara baxsan, görmürsən bularsa? Baxın da buna. Bu mənim medallarımı istəmirəm. Verirəm özünə vayni bileti ya da mənə yol pulu ya nəyisə şeylər. Çıxın bu ölkədən, çıxın gedin. İstəmirəm sənin. Bu Azərbaycan, yenə də Azərbaycan problemi olsa, hansısa ölkəyinə davası olsa gələrəm. Öz anama, nə bilim, nəslimə görə, qeyrətimə görə. Yəni ondan biz qalan döyürük. Amma sizin də qeyrətiniz olsun, baxın da. Niyə baxmırsan? Hansı orqana getsən, dircərə getsən, müharibə cənnəmə. Çünki o görməyir, bax, o çətinliyi. O çətinliyi görənlər özləri bilir mən nə deyirəm. Atsız, nə çəkmişim. Deyir, gəlibsən, borcun idi gedmə. Nə borcum idi? Əskərlik olmuşam, əskərlik vaxt aprel müharibəsi olub, onda da iştirak eləmişəm. Gəlmişəm, bu dəqiqə məni çağıran yox idi. Sərhəd qoşunda olmuşam, bütün o orqan işçiləri bilər. Sərhəd qoşunu çağıran yox. Könüllü məhz qeyrətimə sıxışdırmadım. İki qardaş, atam da yazılmışdı, gözdən əlildi. Onu aparmadılar. Bir yük maşını vardı, onu da apardıq, o da partladı. Nə ilə dolanmalıyam mən bu dəqiqə? Niyə baxmısan, hələ baxsan? Mən demək istəyirəm ki, bu müharibədə yan mənə düşən 5 rayonda iştirak eləmişəm. Yəni, adları saymaq deyəndə ki, hamısı yazılı, vayni biletmədə 5 rayonda iştirak eləmişəm. Mən bunları neynirəm bu dəqiqə? Niyə baxmısan, niyə bilmirsən? İşıq bılın, qas bılın, nə ilə ödəməliyəm mən? Bu mənim 24 yaşım var, bir dəqiqə mən o problemi çəkməli döyürəm neft ölkəsində, qaz ölkəsində. Hamısı sən yeməli döyürsən, mən də yeməliyəm. Çünki mənim də ölkəmdir. Bizim ölkəmizdə qazilər, şəhid ailələri bizə də çatmalıdır nəsə. Tək bu orqanda oturanlar yeməli döyür. Bu nefti, qazı, nə bilim, bu... Var bu, bilirəm də, məlumatımız var. Yəni mənə düşən budur, idman, bayrağı yüksətmək, müharibəyə getmək getdim. İndi bax da mənə, hara baxsan. Əmək və Əhalinin Sosial Müdafiə Nazirinin yolladığı Cəllabad rayonuna sosial müdür Fərasim. Bu, akazvası başda səfiyin biriymiş, dəliymiş, anormaldır, bunun başı çatmır. Çünki mən onun dəfələrcə qəbulunda olmuşam, demişəm, nailiyyətlərimi də göstərmişəm, aparmışam özümdən bu diplomu və qaziyəm, deyib cərə gedirsən müharibəyə, beşdə cəhənnəmə. Bunun başı çatmır. Bu səfəyə bura nəyə yollayıb sən müdafiə naziri? Yəni bu anormalı, bu şəhid ailəsi gəlir, mən dəfələrcə orada olmuşam, qazilər gəlir, bu bizə verdiyi cərə gedirsən beşdə cəhənnəmə. Mən buna dərdimi deyirəm, deyirəm vəziyyət adınacaqlıdır, işıq, qaz. Yəni sosial müdafiəsən də sən bizə baxmalısan günü bu gün. Sənin vəzifən, işin, sənə nə yollayıblar bura, bizə baxmaq üçün. Bu, mənə deyir ki, bu deyə hökumət başçısına ayırmır sizə verirəm, amma mənim məlumatım var ki, ayırırlar, baxırlar. Amma bunu mənə verdiyi cavab deyir, 5 cərə gedibsən, 5 də cəhənnəmə. Bunun başından bir güllə əksikdir.